Effektli selfie çekmek isteği növbəti dəfə faciə ilə nəticələnir. Bu dəfə 10 yaşlı məktəbli həyatını itirib. 5 TV Ru'nun məlumatına görə hadisə Rusiyanın Leningrad vilayətində baş verir. 3-cü sinif şagirdi olan məktəbli körpüdə dəmir yollarının fonunda şəkil çəkdirmək istəyib. Riskli selfie uğursuzluqla nəticələnib. Uşaq yıxılıb. Hadisə yerinə axtarış xilas etmə bölmələrinin əməkdaşları cəlb olunub. Məktəbli ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Lakin həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Uşaq aldığı travmalardan həyatını itirib.